Sağlığının müxtəlif məqamlarında arı məhsulu ola bilirsiniz ki, çox faydalı təsirləri var. Amma bunların arasında bir məhsul var ki, müalicəvi cəhətlərindən bütün məhsulların seçilir. Demək olar ki, əksər xəstəliklərdə, istər dəri problemlərində, istər daxili xəstəliklərdə istifadə olunan çox effektiv müalicə vasitəsi sayılan söhbət arı məhsulundan propolisdən gedir. Zəhmət olmasa bu göstərir. Propolisin özünü? Bax, bu propolis özü arılardan yığıldığı formada təqdim olunur tamaşaçılara. Bak, propolis en çok istifadə olunur. Yani propolis müalicə xüsusiyyətləri nəzərə alanda en çok mədə bağırsaq xəstəliklərində bir de ki, demək olar ki, mədə bağırsaq mədənin bir nömrəli dostu propolis. Ve ikinci yuxarı tənəffüs yollarında çok güzel, faydalı bir təbii müalicə vasitəsidir. Xüsusilə bu propolisin istifadəsi, yəni ki, laringit, bronxit, bronxial asma kimi xəstəliklərdə, nəfəs yolları problemlərində, ağciyər xəstəliklərində çox effektiv müalicə vasitəsidir. Bunun istifadə qaydaları çox genişdir. Yəni ki, başlayaraq belə deyək, adicə faringit zamanı, yəni bir balıcı götürülür, çeynəyərək udulur. Bax, gözəl təsirə malik olur. Sonra propolisin özünü biz burada spirtdə çıxarışını gətirmişik. Bax, bunu bəli, nəfəs yolları problemlərində, bəli. Bunu yəni ki, həm daxili qəbulu çox yaxşı təsir edir nəfəs yolları xəstəliklərində, eyni zamanda su ilə qarışdırıb inqalyasiya, qarqara kimi istifadə etmək mümkündür. Bəli, çox güzel təsir edir. Demək ki, o propolisdən bu məhlulu necə hazırlamaq olur? Bəli, bunun hazırlama qaydası, yəni ki, 20%-li propolis tinkturası əldə etmək üçün, cövhər əldə etmək üçün hardasa 25-30 qram propolis götürülür, 25 qram deyək dəqiq və 100 milli spirt əlavə olunur və 14 gün, 15 gün, yəni qaranlıq şəraitdə gündəlik onu qaranlıq şəraitdə saxlanılır. Ondan sonra artıq sürücülərə istifadəyə yararlı şəkildə. O saxlanılıb qalır, yoxsa o onu məsələn çalxalamaq mı lazımdır? Əlbəttə ki, gün ərzində onu mütləq çalxalamaq lazımdır. Çünki çalxalandıqca daha yaxşı həll olmağa başlayır propolis spirtinin tərkibində və o propolisdən belə bir propolis cövhəri alınır. Bəli. Ondan əlavə nəfəs yollarının müalicəsi zamanı bunu yaxşı üsullardan biridir, effektiv üsullardır. Yaxşı olar ki, bir 50 qram, 60 qram propolisi xırda-xırda doğrayandan sonra 2 litr suda az xodda bir 5 dəqiqə, 10 dəqiqə qaynadan kimi həmin parı nəfəs yollarına çatdırmaq, yuxarı tənəffüs yollarına çatdırmaq. Onun buxarı ilə nəfəs almaq. Bəli, buxarı ilə nəfəs almaq olduqca gözəl bir təsir. Bu təbii inhalasiya metodu. Bəli, bəli. Bu formada da istifadə eləsinlər. Ümumiyyətlə, yəni ki, propolisdən istifadə zamanı bir də ki, bir şey qeyd edeyim. Propolisdən əlavə bizim arı məhsulu arasında biraz tamaşaçıların vaxtı məlumatı olduqca azdır. Propolisi, arını və digər məhsullarını, balı artıq demək olar insanların əksəriyyəti tanıyır. Amma mum güvəsi deyilən ikinci bir arı məhsulu var. Bu mum güvəsi isti havalarda arı məhsullarının qidalandığı üçün, yəni ki, bunun tərkibindəki fermentlər müalicə xüsusiyyətlərinə görə xüsusi dərman preparatları hazırlanır. Bunun hazırlanan cövhərlər, o da eyni zamanda, yəni spirtdə hazırlanan cövhərlər var ki, daxili qəbul zamanı, ağciyər xəstəliklərində, bir də nəfəs yollarında çox güclü təsirə malikdir. Bax, bu iki məhsul, propolis və mum güvəsi, arı məhsullar arasında nəfəs yolları problemlərində ən çox istifadə olunan və effekt verən məhsullar sayılır. Mum güvəsi ekstraktı necə istifadə olunur? Mum güvəsi ekstraktı, yəni ki, damcı şəklində götürülür, yəni çəkiyə uyğun olaraq, tutaq ki, 60 kg, 70 kg olan çəkidə insan, yəni çəkiyə uyğun olaraq 60 damcı, yəni hər kilograma bir damcı götürülərək 100 qram suda həll olur, istifadə olunur. Bu qaydada kurs olaraq bir 20 gün istifadə olmalıdır. Xüsusilə bir də onu qeyd edeyim, yəni yeri gəlmişkən ağciyər vərəmi xəstəliklərində onun güvəsinin müalicə xüsusiyyətləri əvəzsizdir. Bu artıq dəfələrlə sübut olunmuş bir məsələdir. Amma qeyd edildiyim kimi nəfəs yolları biraz öskürək varsa, əgər qriplərdə, soyuq deymələrdə, ümumiyyətlə nəfəslə bağlı, yuxarı tənəffüs yollarının problemi varsa, propolis bir nömrəli dərman sayılır, təbii vasitə olaraq. Hər istər məhlulunu, yəni cövhərini istifadə edir. Cövhərini inqalyasiya edə bilərlər, dediyimiz kimi qarqara içində, yəni par şəklində buxara verib onu istifadə edə bilərlər. Ondan sonra yəni çeynəmək vasitəsilə bir 5 dəqiqə, 10 dəqiqə ağızda çeynlənilir və udulur. Həmin çeynləndən zaman propolisin özü, yəni ki, nəfəs yollarında olan bütün qıcıqlandırıcı, yəni ki, həm antibakterialdır, həm təmizləyicidir, antiseptikdir. Çünki propolisin bilirsiniz ki, biz dəfələrlə müalicə xüsusiyyətindən sadalamışıq göbələk əleyhinə, parazit əleyhinə, bakteriya əleyhinə, virus əleyhinə, bütün infeksiya əleyhinə güclü təsiri olan yeganə təbii məhsuldur ki, bu gün də dünyada öz aktuallığını itirmir. Bir də mən bir məqalə oxumuşdum, mum güvəsinlə bağlı qırtlaq və ağciyər xərçəngində istifadə olunacaq bir məhsuldur. Yəni bunlar həqiqətən də bəli, mum güvəsinin adı müalicə təsirlərinin, yəni faydalanan qədimlərdən onlar hətta qızıl kəpənək kimi də tanıyırlar. Çünki qızıl kəpənək. Bəli, qızıl kəpənək. Çünki mum güvəsi onun istifadə qaydası deməli
tam o yetişmemiş qurd formasında götürülür ve spirtdə saxlanaraq ondan xüsusi nastoykalar hazırlanır. Ama bir balaca o artık yetişdikdən sonra kəpənək formasına alındığına göre sırf onu yani ilkin mərhələlərində götürülür və xüsusi dərman preparatları hazırlanır. Demə ona görə adını qızıl kəpənək qoyublar ki, bu əslində güvədir. Bunun özünün arıyla qidalanması varsa, ama bundan özünün istifadə etmək olar. Çox gözəl, ürək xəstəliklərində xüsusi təsiri maddidir. Yəni ürəyin qidalanmasında, ürək fəaliyyətinin yaxşılaşdırılmasında mum güvəsinin ekstratı mükəmməl bir təbii müalicə vasitəsidir. Ama biz bugün onun nəfəs yollarını təsirindən danışdığımıza görə, yəni ki, ağciyər xəstəliklərində xüsus təsirindən danışdıq. Əziz tamaşaçılar, bizə canlı baxırsınız və ekranda görünəcək nömrə ilə əlaqə saxlayıb bizə canlı qoşula bilərsiniz və bizim qeyd elədiyindən görünən 070 333 0020 əlaqə saxlayıb canlı bağlantından bizə danışa bilərsiniz. İlham müəllim, bizim APFT terapiya mərkəzinin Instagram səhifəsində suallar gəlmişdi. Biz əslində mövzunu da ona görə qoyuruq. İstər xoruldama, piylənmə, bunların hansı məhsullardan istifadə edə bilərik və qeyd olunurdu ki, hər hansı bir propolisi niyə hər dəfə deyirsiniz? Siz spirtdə çıxarışından danışırsınız. Buradan birbaşa olar ki, mən fikrimi bildirim. Bəzən bizə yaxınlaşırlar insanlar. Biz istəyirik ki, çalışır, kömək edəmək. Amma ki, spirt adı eşidən kimi, yəni bəzi insanlar bu məhsuldan imtina edirlər. Mən dəfələrlə izah eləmişəm ki, birinci, bu propolis bitki qətranlarından fikir verirsiniz. Bu, klei kimi bir xüsusi bir maddədir. Bu, nə suda, nə balda, nə yağda, spirtdə mükəmməl həll olduğu kimi heç bir yerdə həll olmur. Və bu mükəmməl həll olduqca onun istifadəsi effekti daha gözəl olur. Ona görə də bütün dünya alimləri bu propolisdən başlayan tədqiqatlar bu günə qədər sübut olunur ki, propolisdə bunun hazırlanma variantı daha gözəl insana təsir edir. Bu mənada bir də ki, yəni ki, əgər biz bunu dərman kimi istifadə edirsə, bir də ki, o spirtdə hazırlanan cövhərindən biz damcı şəklində 100 mg suya tutaq ki, 30-40 damcı əlavə edəndən sonra artıq orada spirtdən söhbət gedə bilməz və biz onu dərman, ilaç kimi istifadə edirik. Buna görə də yəni ki, hər bir kəs istəyir ibadətlə məşğul olan insan, yəni sağlamlıq naminə bunu olsa da siz demişsən, bu istifadə olunan zaman tam durulaşdırılıb istifadə olunur. Əslində maraqlı bir hal var ki, mən aptekələrdə daha çox propolisin xarici istifadə olunacaq 80-90% məhlulların görürəm. Bəzən yanlışlıqla onu alıb suya qatıb istifadə edirlər. Əslində dəri problemlərində xarici istifadəsində bitki yağlarında hazırlanmış xüsusi mərhəmlər var ki. Məsələn, hansı bitki yağlarında? Əsasən zeytun yağında daha gözəl hazırlanır. Propolis zeytun yağında hazırlanır. Propolis zeytun yağında hazırlanan xüsusi mərhəmlər hazırlanır dəri problemlər üçün. Hətta psoriozun ən çətin formasında sağalan bir xəstəlik bilirsiniz ki, yəni onda da öz təsirini göstərən bir təbii vasitədir. Bəs propolisin suda məhlulundan burun boşluğuna istifadə etmək olur? Bəli, olur. Yəni, xüsusilə biz dəfələrlə uzun müddətli müalicələr zamanı, çünki propolis spirtdə uzun müddətli müalicələr zamanı bir qədər məsləhət görülmür. Bu zaman suda olan çıxarışından istifadə etsinlər və uşaqlar üçün xüsusilə suda olan çıxarışı daha məsləhət, məqsəd uyğundur. Və bu zaman amma bir şey nəzərə alsınlar ki, propolisin suda hazırlanması, suda hazırlanarkən çox qısa müddətə istifadə olunmalıdır. Demək olar ki, biz əgər propolis suda istəyirlərsə, seyxanlaşan insanlar, biz onu sifariş əsasında hazırlayırıq. Yəni ki, bir ay, ay yarım müddətində istifadəsi artıq başa çatmalıdır. Əks halda o öz təsirini itirə bilir. Amma propolis spirtdə 2 ildən hətta belə yuxarı müddətdə qalır və öz təsirini saxlayır.